Salam dostlar, hər birinizi Access'in 3-cü dərsində xoş gördük. Bugün biz dərsimizdə Access'də Create menüsü vasitəsilə yeni cədvəllərin yaradılmasına baxacağıq. Başlayaraq ilk növbədə Access'i işə salaq. Buradan Database dedik və buradan Create dedik. Access'imiz başladı. Create menüsünde dostlar biz Create menüsüyle dedik başlayasıyız. İlk növbədə Home menüsünü incelemek için biz Create menüsünü başa düşməliyik. Onun için Create menüsüne başlayırıq. Ve biz burada dostlar birinci cədvəllərə baxasıyız. Cədvəllərə bağlı necə cədvəllərə qurulması, qurula bilər, cədvəllər necə hazırlaya bilərik. Bunlarla bağlı eləsik dostlar dərsimizi başlayaq. İlk növbədə table dedik və bir yer açıldı. Qarşımızda bu dostlar bizim database sheet view-umuzdur. Data sheet. Data sheet view-umuzdur. Ancaq bizə design view lazımdır. Bunun üçün cədvələ bir ad verməliyik. Buna ilk yazaq. Həmişə ilk yazırıq elə. İlk yazdıq və bu formaya gəldi dostlar. Bu formada artıq biz cədvəli birbaşa bura daxil edə bilərik. F1-dən basılı məlum tutaşdı. Cədvəli bura daxil edə bilərik dostlar. Bu yuxarıda dizayn pəncərəsi açıldı cədvəli qurmaq üçün. Burada relationship və bu hissələr bizə lazım olmayacaq. Çünki bunlar makroslara aiddir və relationship-lərdə link yaratmaq üçün bizim istifadə olunan biz baxmaq bunlara. Burada show and hide var. Yəni, gizlətmək və göstərmək üçün istifadə olunur bu hissələr. Insert row sıra əlavə etmək üçün istifadə olunur. Delete row silmək üçün istifadə olunur. Modify lookups, yəni düzəltmək üçün, yenidən düzəltmək üçün, formasını düzəltmək üçün istifadə olunur dostlar. Primary key nədir? Primary key o deməkdir ki, yəni biz burada hansısa bir sətir seçirik və bu sətiri birinci olaraq burada uyğunlaşdıq, yəni birinci olaraq onu yaddaşa salmış olur. İlk növbədə burada field name var, data type var və description var. Bu hissələrə baxaq. Field name-də dostlar biz ilk növbədə sizin cədvəlinizdə ən başda görünən hissədir field name. Bunu biz bugün hansı cədvəli quraq, nətər bir cədvəl quraq. Biz bugün universitetlərlə bağlı bir cədvəli quraq. Universitetlərin adlarını yazmayaq, necə yazaq, nəsə bir şey yazaq, yəni bir cədvəlimizi qurmağın tiplərini, elə universitetlərin adlarını yazaq, tamam, universitetlərin adlarını yazaq, məsələn, elə başlayaq, adınsız yazaq, adınsız yazdıq və keçdik bu bir hissəyə. Baxın dostlar, bu bir hissəyə keçdiyimizdə, burada adı yazdıq, adı yazdığımız yerdə aşağıda var, general var və lookup var. General istəyirsən dostlar, field size, long, integer, increment bu hissələr var. Afternumber-də isə afternumber data type-da burada bir oxşu ərəsi var. Oxşu ərəsi çıxdığında dostlar, qarşımızda belə bir hissələr açılır. Bunlar nə deməkdir? Bunların hamısına bir-bir nəzər salmalıyıq. İlk növbədə dostlar, burada short text var. Short text seçdiyimizdə gördüyünüz kimi aşağıda bunun property-si açılır. Field properties. Bu an nə deməkdir dostlar? Field size, yəni burada 255 hərfdən ibarət olan söz istifadə edə bilərik. Properties, yəni 255 simvoldan ibarət olan mətnlər yazılması üçün short textdən istifadə olunur. Long text. Changing to this data type requires removal and long text dedik dostlar, long text dediğimizdə burada artıq bizdə burada gördüyünüz kimi hansı bir hissədən istifadə olunmur, yəni nə qədər hissə yaza bilərik. Long textdən sonra number var dostlar, number nömrələmək üçün istifadə olunur, nömrələri yazmaq üçün istifadə edirik. Date time var, zamanlama üçün istifadə olunur, currency var, pul vahidləri üçün istifadə olunur, afternumber var, özü avtomatik olaraq nömrələməsi üçün dostlar istifadə edirik biz bunu. Növbəti hissə yes no-dur, yəni sadəcə yes no sualları üçün istifadə olunur.
Olay object var. Bunlar olay object dostlar. Her hansı bir file ta şeker lab etmək istəyirik. Bunun üçün istifadə olunur. Hyperlink var. Yəni əlaqələri yaradır kompüterdən fayllarla və yaxud da hər hansı bir internet əlaqəsi ilə. Attachment, yəni you cannot set add-ons to the attachment data type. Yəni attachment bura hansısa bir faili attach etmək üçün istifadə olunur. Calculated, yəni hesablanan bir şey tələb edir. Onun üçün burada bizə hesablamamızı tələb etdiyi üçün bu bizə lazım deyil. Biz add-onsu da oxuyan hər hansı bir tələbənin adını yazasıyıq. Bunun üçün bizə short text bəs eləyir. İkinci hissəyə bunu yazaq. Buna da short text olsun. Üçüncü hissəyə nə yazaq? Bu cümle istedik yazar. Bu da short text olsun. Üçüncü hissəyə nə yazaq? Üçüncü hissəyə yazaq. İqtisadım özü belə olmalı deyəsən. Bu qədər bəs dostlar. Bunları yazdıq və bu cədvəli yaddaşa salmaq üçün biz bura gəlirik və sağ düyməni sıxdığımızda burada biz primary key-imizi əlavə etməmişik. Hansının birinci olmasını istəyirsə seçirik və primary key dediyimizdə bu hissəni birinci edir dostlar. Və bura gəlirik sağ düyməni sıxırıq və save dediyimizdə ilk cədvəli bura yaddaşa salırıq. X vururuq. X-in üstünü 2 dəfə vurduğumuzda dostlar gördüyünüz kimi bu formada qarşımızda açılır. Adınsu altında short text, budu altında short text. Bu hissədə onun filtrləri də var. Bunlardan istifadə edə bilərsiniz. Pedagoji Universiteti var. Altında short text ilə audio, adieu da short text ilə birlikdə dostlar. Belə cədvəllərin qurulması bu qayda ilə həyata keçirilir və biz burada create-də, table-da view data sheet var və design view var. Biz design view vasitəsilə istifadə etdik və cədvəlimizi düzəltdik. Cədvəllərimizdə olan bu hissələri öyrəndik hamısını və primary key verməyi öyrəndik dostlar. Bu gələn dərsimizdə biz create menüsünda cədvəllər arasında əlaqələrin yaranmasını öyrənəcəyik. Yəni məsələn bu hissəni seçmişik və burada bir oxşar arası necə olar və biz burada adımsız olan tələbələri avtomatik olaraq necə seçə bilərik. Bunları öyrənəcəyik dostlar. Gələn dərsimizdə görüşərik. Əgər videodan məmnun qaldısanız bəyənməyi və mümkünsə paylaşmağı unutmayın. Gələn dərslərdən xəbərdar olmaq üçün bu hissədən kanala abunə olmağı və buradakı videoya tanış olmağı unutmayın dostlar. Sağ olun, görüşərik.